Əyyam-ı Fatimiyyə günlərində hər birinizi bu xanımın məsum övladı 8-ci imamımız İmam Rza əleyhissalamın müqəddəs ziyarətindən salamlayıram. Allah bu gözəl müqəddəs məkanın ziyarətini hər birinizə nəsib eləsin. Bu gözəl məkanda xalqımız üçün, Azərbaycanımız üçün, şəhidlərimiz üçün dualar etdik. Allah bütün dualarımızı qəbul etsin. Həzrəti Zəhra salamullah əleyhanın barəsində deyirlər ki, imamət yolunun ilk şəhidəsidir və doğrudan da belədir. Həzrət Peyğəmbər dini gətirir, insanlara təqdim eləyir, təbliğ eləyir. İmamlar o dini qoruyub saxlayırlar, dini hifz eləyirlər. Bir zaman gəlir ki, imamət özü təhlükəyə düşür. Bu yerdə Həzrət Fatimə salamullah əleyha öz varlığı ilə, vücudu ilə imaməti qoruyub saxlayır. Yəni, imamlar dinə nisbətdə necədirsə, dini qoruyub saxlayırlarsa, Həzrət Fatimə də öz varlığı ilə imaməti qoruyub saxlayır. Həzrət Fatimə Zəhra salamullah əleyha həyatın bütün sahələrində bizlər üçün gözəl nümunədir. Atasına nisbətdə Ümmü Əbihadır, atasının anasıdır. Həzrət Peyğəmbər Həzrət Fatimə barəsində bu cümləni işlədir. Bütün çətin anlarında atası Peyğəmbərin yanındaydı. İmam Rza əleyhissalamdan nəql olunur ki, Həzrət Əli əleyhissalam buyurur, Xəndək döyüşünə hazırlaşarkən, xəndək qazarkən Fatimə atası Peyğəmbərin yanına gəldi və bir qədər çörək gətirmişdi atası Peyğəmbər üçün. Həzrət Peyğəmbər o çörək aldı və Fatiməyə buyurdu, İnnəhu əvvəlu təamin dəxələ cəvfə əbik munzu fələs. Qızım, bu 3 gün ərzində atanın mədəsinə daxil olan ilk təamdır. Və yaxud da Həzrət Əli əleyhissalama nisbətdə gözəl həyat yoldaşı idi. Nübüvvət evinin qızı, imamət evinin xanımı, imamlar anası. Həzrət Əli əleyhissalam buyurur ki, Fatimə bir dəfə də olsun məni qəzəbləndirmədi. Evə daxil olanda Fatimiyə baxarkən bütün qəm-qüssəm dağlardı. Övladlarına da nisbətdə gözəl ana nümunəsi idi. Övladlarına uşaqlıqdan xüsusi diqqət eləyirdi. Onların mənəviyyatları ilə ciddi şəkildə məşğul olurdu. Bizlər də bu günlərdə o xanımla tanışlığımızı çoxaldırıq ki, o xanıma qarşı mərifətimiz çoxalsın və o xanımda olan bu gözəl xüsusiyyətlərdən öz həyatımıza gətirək. Bizlər də Həzrət Fatimənin qəlbini bu cür şad eləyə bilərik. Allah bu günlərdə o xanıma qarşı mərifəti çoxalan bəndələrdən bizlərə qərar versin. O xanımın dünyada ziyarətini, qiyamətdə şəfaətini bizlərə nəsib eləsin. Həmçinin bu gözəl məkanın İmam Rza əleyhissalamın ziyarətini Allah arzusunda olanlara nəsib eləsin inşallah. Əssalamu aleykum və rəhmətullahi və barakatuhu.